Mayın 22-sində Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik Səhibi Beyli Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyətinin binasında təcrübə keçən Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının müəllim və tələbələri ilə görüşüb. Tədbirdə çıxış edən akademik Səhibi Beyli rəssamlıq sənətinə olan dərin hörmətindən və bu istiqamətdə xüsusilə Ola Nəsrəddin jurnalının rəssamları Oskar Şmerling, Yosif Rotter və Əzim Əzimzadənin həyatı və yaradıcılığına dair apardığı tədqiqatlardan danışıb. Azərbaycanın mərhum rəssamı Tahir Salahovun və akademik Ömər Eldarovun ölkəmizdə rəssamlıq heykəltaraşlıq sənətinin inkişafına mühüm töhfələr verdiklərini, öz əsərləri ilə gənc rəssamları həvəsləndirdiklərini bildirən akademik Səhibi Beyli, hazırda Ülviyə Həmzəyeva, Cavid İsmailov, Həbibə Allahverdiyeva və digər rəssamların mükəmməl əsərlər ərsiyə gətirdiklərini, bu sahəni uğurla davam etdirdiklərini söyləyib. Amiya rəhbəri qeyd edib ki, xalq rəssamı Natiq Əliyevin Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının rektoru təyin olunması akademiyanı yeni mərhələyə qaldırmağa və gənc kadrların hazırlanması işinə təkan verəcək. Azərbaycan Dövlət Rəssamlıq Akademiyası əməkdaşlığın gələcək illərdə də davam etdirilməsində maraqlı olduqlarını diqqətə çatdıran AMİA rəhbəri təcrübə prosesinin yekununda tələbələrin əl işlərindən ibarət AMİA Rəssamlıq Akademiyasının tələbələrinin gözü ilə adlı sərginin keçirilməsini təklif edib. Sonra çıxış edən Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının tədris və tərbiyə işləri üzrə prorektoru Azad Zeynalov təcrübə prosesi barədə məlumat verib. Tələbələrin 3 gün ərzində AMİA rəyasət heyətinin binasının memarlığı əsasında rəsm əsərlərinin eskizini hazırlayacaqlarını, yığdıqları təcrübə əsasında isə layihə həyata keçirəcəklərini deyib. Yaradılan şəraitə görə AMİA rəhbərliyinə minnətdarlığını bildirib. Memarlıq və İncəsənət İnstitutunun baş direktoru AMİA-nın müxbir üzvü Ərtəkin Salamzadə isə çıxışında Azərbaycan Dövlət Rəssamlıq Akademiyası ilə geniş əlaqələr olduğunu, institutun bir çox əməkdaşlarının Rəssamlıq Akademiyası məzunu olduğunu vurğulayıb. Müəssisə barədə məlumat verən Ərtəkin Salamzadə, Üzeyir Hacıbəyov, Mikayıl Hüseynov kimi dahi şəxslərin institutda rəhbərlik etdiyini diqqətə çatdırıb. Görüşün elm və təhsilin inteqrasiyası baxımından önəminə toxunub. Daha sonra institutun Heydər Əliyev ili çərçivəsində ərsiyə gətirdiyi təsviri sənətdə Heydər Əliyev obrazı kitabını Azərbaycan Dövlət Rəssamlıq Akademiyasına hədiyyə edib. Leyli Namiq qızı Fərid Həşimov, Vaqif Vahabzadə, Elm TV.